Əuzü billahi minəşşeytanərrəcim. Bismillahir-rahmanir-rahim. Rabbishrah li sadri və yessir li əmri və hülləl uqdatəmin lisani yefqahu qawli. Olmuş şeytanın şərindən Allah'a sığınıram, Rəhman, Rəhim olan Allah'ın adı ilə. Salam əziz tələbələr və bizim kanalımızdan izləyən dəyərli həmvətənlərimiz, xoş gəlirik hər birinizi. Bu gün dərsdə başladı 25 mart, bir həftə e, Novruz bayramı tətilindən sonra. Allah elimizi artırx etsin, Allah imanımızı kamilləsin. Allah ölkəmizi daxili və xarici düşməllərin təhlükəsindən amanda saxlasın. Allah əsgərimizi qorusun, düşmənin təhlükəsindən, hiləsindən və gülləsindən. Allah hər günümüzü bizə xeyirli eləsin. Allah yolun üzədimiz, 12-ci məqamımızın gəlişini tez şəhsəm. Xəstələrimizə, o cümlədən qazılarımıza Allah şəfa versin. Və hal-hazırda biz Ramazan ayındayıq, 14-cü gündür. Allah namaz, oruc, dualarımızı və qarşıdan gələn 29-u, 31-i mart və 2 apreldə olacaq ölməsə qalsa, əhyalarımızı Allah əvvəla kimi olsun ki, biz onları tutub saxlaya və layiq olan şəxslər olaq. Allah onları da bizlərdən qəbul etsin. Amin. Bizim dərsliyimiz vardı idi. 2 də nə bizim dərsimiz oldu bu müddət ərzində. 1-ci dərsimiz Ramazanla əlaqədar şərqi hökmlər idi. Təxmini 20-çe -tə dərs oldu hissə-hissə. Allah şü paylaşılıq, bitdi dəstiklər. Və bizim yeni dərsimiz başlayıb. Bu gün açıq 2-ci e, görüşü biz sizə keçirəcəyik. Ramazan ayələrinin təhlili. Quran xəmdə Nə qədər orucluqla əlaqədar alərimiz var. Onlara hər birinin tarixi, təfsir, şər'i və digə cəhətlərdən e, təhlili dərslidir. Sırf fər hansı bir ayə üzrən oxumarlıq deyil, bəlkəcəən dərs ümidvaram ki, çox məğbu dərsl oldu bizdə. Hələ sadəcə bu ya yühəlləsinə əmən o e iman gətirənlər sözü bizdə nə qədər getdi. Təxminən 1 saat biz danışdıq və bir saat videonu biz e, böldük. 7 dənə video bizə alındı. Hissə-hissə ki, çox baxmaqlıq deyək, çox uzun olanda insan çatmı hörsələsi. O cəhətdən biz hissə-hissə böldük. 7 videoladı. 10 dəqiqə, 12 dəqiqə. İnşallah başlayaq biz e, bugünkü dərsimizə. Görək bu mövzu Ramazanla əlaqədar ayəmizin daımında nə kimi ilahi mesajlar, sirlər var. Və keçən dəfə olduğu kimi, bu günki dərsimiz də bizim maraqlı bir dərstir. Sizim hələ mövzumuz Ramazan ailələrinin təhlilidir. Hələ ki biz dedik ki, danışıq Fəqrə surəsinin 183-cü ayəsindən. Bismillahir-rahmanir-rahim. Ya ayyuhal-ladhina amanu, ey iman gətirənlər, kutibe alaykumus-siyam. Sizə oruzluq yazıldı, yəni vacib edildi. Kemma kutiba alal-ladhina min qablikum. Yəni ki sizdən öncəkilərə də vacib olunmuşdu. Nə üçün nəaləkum tətəbun. Şair siz təqballi olasınız. Bu 183-cü aya. Mən o bu aya keçmirəm, çünki hələ bizim mövzumuz bu ayədir. Baxın, keçən dəfə biz əzizlə danışdıq. Ya yuhəlləzənə əmənu, ey iman gətirənlər sözündə bu xitab nə üçündür? Ümumiyyətlə iman nə demədir? Quranda neçə növ çağırış var? Kimlər Allah çağırır? Orda halı hökmləri var. Xüsusi çağırışları var, ümumi çağırışlar var. Bəzən xüsusi çağırır, amma ümumiyə aiddir. Bəzən ümumi çağırır, amma xüsusi aiddir, danışdır. Mam sadəqələslam, vuruci ya Yə yəhəllədinə əmən o e iman gətirənlər nidası, xitabı. Orucluğun əziyyət və yorğunluğunu oruçdan adan bu nidanı eşitməklə o yorğunluq, o əziyyət onda yox olur. O qədər şirin xitabdır ki, insanda görğünlüy yaratmış. Nə Allah bizə belə çağırır, biz o dəfə cavab verdik. Və kim iman gətirib? İman gətirən adam nə elir? Ləbbeyk deyir. Yəni Allah qəbul. Mən sənin qəbul edirəm, ləbbeyk. Sən əmrində hazıram, ləbbeyk deyən Allah'a iman gətirən şəxs Bunu qəbul etməkliklə bu yolda yəni ləb beş deyir, yəni iman ehliyəm mən, məsələn, əmrivə tabiyam, təsliməm. Ləb beş deməkliklə insan bu yolda, yəni Allahın göyündə olmaqlığını bildirir. Yaxşı. Kutibə. Kutibə baxın, orada K T B hərfi var. Məsələn, bizdə bizdə ə e, neçə minsul ərəb mənşəli sözlərdir? Xüsusən də m hərfi ilə başlayan e, sözlər. Biz dəfələrlə danışmışıq e, hər bir dəssəmizdə, tarixdə, təfsirdə, kəlamda və s. Məsələn, məktəb, kitab, məctub, çatib. Bu 4 dənə sözdə 3 sərf təkrar gəlib hər dördündə də k t b hərfi. Yəni bu kəlmənin kökü k t b-dir bə də əgər sən hər hansı bir e, kəlmə hallandırırsansə, deyəsən ismin 6 e, ə e, halı var, adlıq, gəyəli görünül falan, onun kökü hasıdır adlıq hal. Adlıq haldan əmələ gəlir də bunlar: kitabı, kitabın, kitabda, kitaptan və sair. Bu kəlmənin kökü qıtbıdır. Kətbun, yəni yazmaq. O kətbun e, məsdar düşüb müəyyən hallara. Ərəbdə var e, Sərf bir də nəhv elmi. Sərf morfolojiya, nəhv sintaksis. Bir elmi, yəni sərf danışır kəlmənin özündən, bir də kəlmə necə oldu ki, müxtəlif hallara düşdü. Nəhv elmi isə danışır kəlmə ilə kəlmənin əlaqəsindən, ünsiyyətinin rabitəsindən. Kitb üç dənə hərf. Məsəl kətbun yazmaq. Düzdür? Məsəl nəzər oldu ki, katib oldu. Yazan oldu mektub oldu, yazılmış oldu. Məktəb oldu, yazılan yer mənasındadır. Kitab yazılmış, yazmaq mənasında oldu. Buların kökü devsl o kitab eee məsdərinə. Kutibə, yəni yazıldı. Var kətəbə, yəni yazdı. Kutibə bədlər məchul fel Ərəb dilində kutbə əvvələ zəmnən başlayır. Olar yazıldı. Məsələn, var vurdu, var vuruldu. Gözdə. Kutbə yazıldı. Biz necə anlayırıq? Yəni ki, sizdən əvvəlkilərə orucluq vacib olduğu kimi, sizə də oruc vacib olundu. Allah niyə bura demək ki, vacib olundu? Məsələn, fərz olundu, wucibə demir. Vacib olundu. Furiza məsələn fərz olundu demir. Deyir kutbə Oysa kutibe yani yazılı sözünün anlamı, bizim anladığımız budur ki, yazıldı, yani vacip olundu. Niye Allah burada yazıldı ifadesini değil, vacip olundu ifadesini demir?